Bir an kardeşlere de nasihat ediyoruz da bu ünlüki fitne ki hamsının evine girip ne ola televizyon, televizyon. Yani bazılarına danışıldı, cürbedir numuneler getirirler ki misal olsun deyin, ne bileyim haberlere bakıram, ne bileyim neylere bakıram, faydası olur bunda, bunda neyde. Bilirsen necə dəxil? Mən televizoru ümumiyyətlə nəyə bənzədirəm? Oda. Odun faydası var. Faydası var. Yemək pişirsən və s. Faydası var. Amma özü özlüyündə od nədir? Zərərlidir, adamı yandırır. Televizorda müəyyən qədər fayda var. Amma baxır, ondan necə istifadə edirsən. Və xüsusən də ki, yəni televizoru tərkləmisən əhlibə, səhər gedirsən, axşam gəlirsən, bu müsibətdir. Və bəzi alimlər bunu öz ailədə xəyanət etməyə bərabər tuturlar. Və hətta alimlərdən deyənlər var ki, kim evində krosna saxlayırsa, öz əhlinə xəyanət edir və qiyamət günü cavab verir. Və salam. Məsələn, internet onda? O, ondan da müsibətdir. Fəqət baxır, çünki biri var, sən televizordan asılsan, internet səndən asıldı. İstədiyi eləyirsən. Amma televizorda nə göstərirlər, odur. Demirəm, olmasın. Yox, aydındır ki, internetdir və s. Amma mütləq sənin nəzarətində olsun. Əhlivə tərk etmə. Əhlivə tərk etmə bunu. Nə qədər cəmiyyətdə insanlar var? Sən o insanları heç vaxt layiq görmərsən, sən evdə geçsin. Düzdür, amma sən olmayanda televizor vasitəsilə layiq bilmədiyini insanlardan betərlərə evlə girir. Dəvətsiz qonaqlar. Və məsələn, adi bir hadisəni danışım. Bir qardaş zövcəsindən şikayət edir və o da bizə belə uzaqdan qohumdur və ümumən ailəsinin mühitini bilirəm. Qardaş deyir ki, zövcəm dəhşət dərəcədə zəifliyib, həm iman, elm, ibadət və s. hər şeydə tənbəlləşib. Qardaş da səhər çıxıb axşam gəlir. İşləyir. Deməli, ən birinci sualım bu oldu ki, nəsihət istəyir. Evdə, yəni vəziyyət necədir? Aba-aba, televizor və s. Müsibətlər. Plazma televizor, nə bilim, cürbəcür xarici kanallar. Və sonra da ortaya çıxır ki, zövcəsinin buraxmadığı serial qalmıyor. Bax, belə problemdir. Və sonra uşaq tərbiyəsindən biz danışırıq. Mütləq kişinin nəzarəti olsun. O demək deyil ki, insan öz nəfsinə və özü də özünə nəzarət eləməlidir. Özü də özünə nəzarət eləməlidir. Xüsusən internetdir, fitnələr çoxdur. Ehtiyatlı olmaq lazımdır və insan öz nəfsini islah etməsə, kimsə sənin yerinə gəlib sənin nəfsini islah etməyəcək. Ona görə hər bir kişi öz dinində görə ciddi olsun. Özündə yumşaq olmasın, ciddi olsun gərək dinində. İxlasla.com saytı tərəfindən təqdim olundu.